Hacıbəd rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Qaradolaq kəndi ərazisində qeydə alınıb. Toyota markalı avtomobil idarə etməni itirərək aşıb. Nəticədə sürücü Mehdi Nəsirov ağır bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin müdaxiləsinə baxmayaraq Mehdi Nəsirov həyatını itirib. Faktla bağlı araşdırma aparılır. Şamxal Cəlloğlu, Cabir Məmmədov, Səs TV, Ağcabədi.